Yeri gelmişken elə biz Rəmiş müəllimlə danışdıqsa mən istəyirəm onun süjetini təqdim edək, evində qonaq olduq. Gəlin süjetimizi izləyək. Hər vaxtınız xeyir olsun. Biz söz verdiyimiz kimi bugünləri dəyərli sənətkarımız Rəmiş müəllimin evinə qonaq gəlmişik. İstədik Rəmiş müəllimin də ürək sözlərini işidək. İnşallah ki, yaxşıdır. İstəyirik qapını döyək və keçid alaq artıq evə. Kimler gelibdi? Rəmiş müəllim. Ekizler gelib, ekizler gelib. Sevil Sevinç hanımlar gelibdi. Gelibdiler seni görmeye, sensiz darıxıbdılar. Bir gözünü aç salam ver onlara, kadın alın, kurban alın. Çok sağ olun. Mesela babam, darıkmıştık biz sizin için. Allah sağ olun, Allah versin. Sağ olun, Rəmiş müəllim. Sağ olun. Tez sağ olun. Biz sizi ayaküstə görmək istəyirik. Sizi sevənlər hər kəs darıxıb sizin üçün. Hamı dua edir ki, tezliklə ayağa qalxasın. Gitarada ifa eləmək üçün darıxmısınız, Rəmiş müəllim? Allah qoysa. İnşallah. Millətimizə Allah qorusun, prezidentimizə qurban olun, prezidentimizə Allah qorusun, ölkəmizə nəski olmasın. Onlar həmişə Rəmişə qayğı göstəriblər. Bax, bu evi də prezidentimiz veribdi. Rəmişi fəxri adından da qiymətləndiribdi. Allah bütün xəstələrə şəfa versin. Rəmişi də Allah yadına salsın. Amin. Hər gün yuxudan dururam, deyirəm, şükür Allah Rəmişin nəfəsi böyündə gəldi. Rəmiş böyündə göz açdı. Valla məni bağışlayın, mən onu hər kimi sevmirəm, elə bilirəm, balamdır, bala kimi çox sevirəm onu. Allah məni başsız qoymasın. Çünki mənim heç kimim yoxdur, mən yetiməm, mən təkəm. Əslində Rəmiş müəllimi bu halda görməyi heç birimiz istəmərik. Çox çətindir hal-hazırda danışmaq, onun üçün biz yavaş-yavaş sağollaşaq. İnşallah tez bir zamanda ayaq üstə görək istəyirəmiş müəllim. Biz sizi çox sevirik, tək biz deyil, bütün Azərbaycan xalqı sizi çox sevir. Siz bizim dəyərli sənətkarımızsınız, Allah sizə şəfa versin.